Ben istəyərdim ki, Azərbaycan musiqisindən bir parça orada oxunsun. Azərbaycan musiqisi təbliğ olunsun. Yəni, Avropa musiqisi təbii. Yəni, onlar elədir ki, bütün dünya buna qulaq asmalıdır, bəyənməlidir. Amma Azərbaycan musiqisindən bir ştrixlər olsun orada, mütləq. Hətta elə bir şey olanda da necə tüklərimiz ürpəşir. Həm də onlara da maraqlı gəlir də. Musiqi qarşanda biraz maraqlı olur. Yəni, Avropa düşünürəm bunu eşidib də, xarici janrda olan mahnıları. Bizim özümüzün milli nələrimiz ora qatmağımız xaricə də maraqlı olacaq. Ay, inşallah bunu yəni bu il dəyərləndirərik. Hələ üstəlik bizim zəfər, qələbə, yəni bütün bu ab-havanı birlikdə yaşadığımız bu illərdə məncə bəli, onun önəmi böyükdür. İnşallah, yaxşı olar. Bugünkü gündə bizim balaca Kənanın, balaca deyirəm, Kənan artıq böyüdü də yəni. Bəli. Kənanın adicə o ifası necə dünyada məşhurlaşdı? Necə fəxrlə, qürurla düz deyirsən, əslində elə bir məqam mütləq olmalıdır. Çünki bizim musiqi toxunur adama. Qərb musiqisi gözəldir, mən ona pis deyə bilmərəm. Amma şərq musiqisi toxunur adama, doğrudan da. Ay, doğrudan həm də kövrəldir. Bu dünyadan yaşayan nə qədər azərbaycanlılarımız var. Hamıya da xoş olar ki, o böyük səhnədir. Elçin Cəfərovun bu fikrini xahiş edirəm. Avroviziya 24 təşkilatçılarına çatdırın. Mütləq şəkildə. Yəqin ki, bunu düşünüblər deyə fikirləşir. Təbii ki, yox, mən burada... Bu il düşünürlər məncə də. Məsləhət vermək üçün demirəm. Sadəcə istəyimdir budur, arzum budur ki, Azərbaycan musiqisi doğrudan da hər yerdə təbliğ olunsun. Yaxşı, o səhnənin özündə olmaq istəməmsən. Son zamanlar Azərbaycan musiqisini o qədər sevməyə başlamışam ki. O qədər sevməyə. Əvvəl də sevirdim, amma bu qədər yox. Gözəldir musiqimiz. Çox sevirəm musiqimiz. Gözəldir, keyfiyyətlidir.